Sıra gəlib çatdı anonsunu etdiyimiz xəbərə. Son günlər çörəyin qiymətinin yenidən bahalaşacağı ilə bağlı məlumatlar dolaşır. Hətta qiymətin 1 manata yüksələ biləcəyi deyilir. Bəs yayılan məlumatlar nə dərəcədə doğrudur? Əməkdaşımız Rəşad Vəkiloğlu mövzunu araşdırıb, gəlin izləyək. Stabildir qiymət. Çörəyin satışı da 30 qəpik, 40 qəpik, 50 qəpik. Rusiyadan buğda ithalı dayandırıldıqdan sonra hələ ki ölkədə qıtlıq müşahidə olunmur. Un istehsalçıları bu fikirdədir. Onların dediyinə görə paytaxtda fəaliyyət göstərən dərmanların çörək istehlaklarını unla təmin etməsində heç bir problem yaşanmır. Son günlər Rusiyadan bir çox ölkələrlə yanaşı Azərbaycana da sentyabr ayına qədər müvəqqəti olaraq buğda ithalının dayandırılması yaxın vaxtlarda ölkəmizdə həm unun, həm də çörəyin qiymətinin artacağı ilə bağlı iddiaları nə dərmanlar, nə də çörək istehsalı müəssisələri təsdiq etmədilər. Bildirilir ki, sonuncu dəfə unun qiyməti yanvar ayında 10 manat, çörəyin qiyməti isə 20-30 qəpik arası artıb. Dərmanlarda isə hazırda kifayət qədər un ehtiyatı var. Çörəyi neçə aldı? 30 qəpik. Mağazalarda neçə idi çörəyi? 65 qəpik. Artım var çörəyin qiyməti? Bizdə hələ ki, yoxdur burada. Marketlərdə var. Baş çəkdiyimiz çörək pişirmə müəssisəsinin rəhbəri Rüfət Əsadullayev deyir ki, ölkədə onun qiymətinin artması ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir. Onun sözlərinə görə qiymət artımı olanda adətən aidiyyəti qurumlar un istehsalçılarını əvvəlcədən xəbərdarlıq edir. Yanvar ayından bu tərəfə onun qiyməti demək olar ki, stabil dayanıb, qalıb. Rusiyanın ithalının dayandırılmasını eşitmişik, amma öz yerli dəyirmanlarımızda heç bir problem yoxdur. Kifayət qədər unumuz var. Digər müəssisədə isə çörəyin qiymətində heç bir artımın olmadığı deyilsə də, müəssisəni unla təmin edən dəyirmanın onun bir kisəsini 1 manata kimi bağlaşdırdığını vurguladılar. Bu bağlaşmasa, deyəsən, çörəyin çəkisinə təsirsiz ötüşməyib. 395. Neçə götürürsünüz dəyirmanlarını? 36 manata. 36 manata. Nə qədər qiymət artımı olur son günlərdə? 70 qəpik. Ehtiyatınız var? Var, var, var. Onun problemi yoxdur. Dərmanlardan, yəni istədiyiniz qədər onu götürə bilir? Nə qədər istəyirsiniz, verin. Bu qiymət qalxandan sonra nə qədər fərq edir çəkidə? Yəni, düzü, birincidə həm də onun bahalaşmağı ilə əlaqədar qiymətlər qalxdığına görə bizdə bir qədər azaltmalı olur. Çörək neçə alırsınız hazır? Çörək 40 qəpik. Qiymət artımı olmuyor? Qiymət 40 qəpiyədir. Qiymət artımı olmuyor son günlər? Son günlər yox. Neçə alırsınız? 40 qəpiyə. Cürbəcür qiymətə var. Çəkisinə baxır. Bir də ki, ilin əvvəlindən un da un məhsullarının qiymətində təxminən 15-20% qədər artım müşahidə olunur. Millət vəkili Tahir Rzayev deyir ki, yaxın günlərdə onun qiymətində artımın olacağı inandırıcı deyil. Ancaq biz daxili imkanlar hesabına özümüzü ərzaq təhlükəsizliyimizi təmin eləməliyik. Daxili imkanlar səfərbər olunmalıdır. Bu, yenə dedim mən, məhsuldarlığın artırılmasıdır, müasir texnologiyanın tətbiq olunmasıdır, ətraf respublikalarla, Qazaxıstanla daha çox taxıl almaq üçün müqavilələrin bağlanmasıdır. Onu da bildirək ki, ölkədə nə qədər taxıl ehtiyatının olduğunu aydınlaşdırmaq üçün taxıl ehtiyatları fonduna müraciət etsək də, sözcədən qurumdan heç bir mövqə bildirilmədi. Rəşad Vəkiloğlu, Namiq Ağayev, Space Xəbər.